Aşık Nabi, Aşık Nazim güzel bir musiki ifa edecekler bir yerde. Diyecek mübarek olsun. Buyurun meydan sizindir. Her vaxtınız hayırlı olsun. Hörmətli məclis iştirakçıları. Samədli müəllim bayaqdan bəri bizim ünvanımıza deyilən dəyərli sözlərə görə hər birimizin adından sizlərə təşəkkürümüz var və o gün olsun həmişə elimiz dobamızda belə gözəl məclislər qurulsun və məclislərin də başında siz olasınız. Eşq olsun hər birinizə bu gün, bugünkü gün münasibətlə. Nazancül ananın 75 yaşını səmimi qəlbdən, canı dildən təbrik edirik. Allah Taala'dan arzu edirəm, 100 versin, sağlam versin. Nursel xanımın da o gün ad qoydusudur mən bilən. O gün olsun onun da böyük-böyük uğurlarına yığışaq inşallah ünvanınıza. Çox mübarəkdir Arzu qardaş həmişə. Qapın belə toylu bir saatdir, süfrən beləcə xeyir işlərə açılmış olsun inşallah. Sənətkarımız, ustadımız olan Allah Cəm ustadalarla rəhmət eləsin. Ələsgərdəndir. Ustadımız yazır bahar fəsli yaz ayları gələndə sənli sümbüllü laləli dağlar yoxsulu ərbabı şahı gədanı tutmaz bir-birindən aralı dağlar. Thank you.
qar olur. Min cür çiçək açır, lalezar olur. Adı həyat çeşməsindən car olur. Dağdır möhnəti məralı dağlar, ay sanacılığın daha dağlarımızın nə qüdrəti var. Ahəngdar deyiləm, naxşı bəzirgan. Gözüm durdanada ayabandadır. Sinandadır eşkin şirin çeşməsi, ləzəti neylədəm ayamandadır. Bir sazım var, yox pərdəsi, nəsimi? Kim tərpədib çalar nəsimi? Füzuli, Firdosi, Afiz nəsimi? Onların da yazdığı ayamandadır. Kişi gərək cəfə salsın, dərs alsın. Sürfə salsın, ad qazansın, dərs alsın. Dərsi yazlar, ələskərdən dərs alsın. 6600 ayamandadır. Eşk olsun, aşıq nadı, aşıq nazim. Abirmanın eşk olsun. Çantana, son ayda bənzərsən yetkin bostana, payızın zəhməri qoyur bir ana, dağıdır üstündən calalı dağlar. Düşər ellər, düşər səndən aralı, firqətindən gül nərgizi saralı, ələskər məzlum tək yardan yaralı, gəzər səndə dərtli, nalalı dağlar, nalalı dağlar. Ustada rəhmət sizə rəzəl sağ olun. Çox sağ olun, bir daha baxışınızın var.